Xocalı soyqırımından 31 il ötür. Bugün TV xəbər verir ki, soyqırımla bağlı ölkədə silsilə tədbirlər keçirilir. Bu faciə unudulmamalı və unutdurulmamalıdır. Bu fikirlər Xocalı soyqırımı ilə bağlı Yasamal rayon 53 saylı orta məktəbdə keçirilən anım günündə səsləndirilib. Faciə Azərbaycan xalqına deyil, bütün insanlığa, bəşəriyyətə qarşı yönəlmiş ağır cinayətlərdən biridir. Xocalı soyqırımı, əsrin, xalqın, Hiroşima, Nagasaki və Songini kimi dəhşətli faciələr ilə bir sırada dayanır. 1992-ci ildə, fevral ayının 26-sında Ermənistan hərbi birləşmələri 7000 əhalisi olan Xocalı şəhərində genosid aktı həyata keçirdi. Ermənistan hərbi birləşmələrinin şəhərə hücumu zamanı burada yalnız 3000'e yakın insan var idi. Çünkü mühasirədə qaldığı 4 aydan artıq zaman ərzində əhalinin xeyli hissəsi şəhərdən çıxmaq məcburiyyətində qalmışdı. Xocalı soyqırımı zamanı 613 nəfər öldürülmüş, 1000 nəfər müxtəlif yaşlı, dinç sakin aldığı güllə yarasından həlil olmuş, 8 ailə tamamilə məhv edilmiş, 25 uşaq hər iki valideynini, 130 nəfər valideynlərindən birini itirmişdir. Faciə baş verən gecə 1275 nəfər dinç sakin göl götürülmüş. Onların 150 nəfərinin taleyi indiyə kimi məlum deyil. Bütün bunlar erməni hərbçiləri tərəfindən xüsusi amansızlıqla və ağla sığmaz vəhşiliklə həyata keçirilmişdir. Allahdan bütün şəhidlərimizə rəhmət dilənib. Onların ruhu bütün siniflərdə bir dəqiqəli sükutla yad edilib. Rəhmət etsin bütün şəhidlərimizə. Səs ucaldılan vasitəsilə Xocalı soyqırımı haqqında məktəblilərə ətraflı məlumat verilib. Bununla yanaşı bu təhsil ocağının fayəsində şagirdlərin soyqırımı həsr etdikləri rəsimlər sərgilənib. Qeyd edək ki, Xocalı soyqırımına ilk dəfə ümumi lider Heydər Əliyevin təşəbbüsü ilə ölkə parlamenti tərəfindən siyasi hüquqi qiymət verilib. 26 fevral tarixi Xocalı soyqırımı günü elan olunub. Törədilən cinayətin beynəlxalq ictimaiyyətə çatdırılması, təqsirkarların ədalət mühakiməsinə verilməsi istiqamətində tədbirlər bugün də davam edir. Bugün TV Kəmalə Sultan.